Təxminən bir saat öncə Ermənistanın xəbər saytlarında Rusiyaya məxsus helikopterin Azərbaycan tərəfindən vurulması ilə bağlı xəbər yayımlandı. Sərhəd bölgəsində vurulduğu deyilən helikopter partlayaraq Ermənistan ərazisinə düşüb. Helikopterin Naxçıvan istiqamətindən vurulması ilə bağlı informasiya yayılıb. Bir neçə dəqiqə öncə isə Ermənistan Fövqəladə Hallar Nazirliyi Rusiya helikopterinin düşdüyünü təsdiqləyib. Helikopter Ermənistanın Ararat bölgəsində Naxçıvanla sərhəd yaxınlığında qəzaya uğrayıb. Rusiya vertolyotunun Ermənistan ərazisinə Yerask qəsəbəsi yaxınlığına düşməsi nəticəsində iki ekipaj üzvü həlak olub, biri aerodromda orta dərəcəli bədən xəsarətləri ilə evakuasiya edilib. Bu haqda Rusiya Müdafiə Nazirliyi açıqlama yayıb. Sputnik Ermənistanda yerləşdirilən məqalədə isə 102-ci Rusiya hərbi bazasının komandanlığının Rusiya helikopterinə atəş açanların şəxsiyyətini müəyyənləşdirmək üçün araşdırma aparıldığı qeyd olunub. Adi qəza hadisəsini, Naxçıvan Ermənistan sərhədində baş verən təbii hadisəni belə bax bu cür şişirdərək təqdim etməyin yalnız bir adı var, məğlubiyyət. Hələ də kanala abunə deyilsəniz, abunə olmaqla bizə dəstəyinizi göstərə bilərsiniz.